Sayğılı həmvətənlər, canlı verilişimizi davam etdiririk. Verilişimizin ikinci qismətindəyik, həm də sonuncu qismətində. Qeyd etdiyimiz kimi, 24-cü Beynəlxalq Kültür Festivalı haqqında olacaq ki, Chicago'da, yəni Chicago demək olar ki, Skokie, Chicago'da keçirilən bir festival idi ki, dünyanın bir çox ölkələri bu festivala qatılmışdır. Xatırlasaz, biz keçən dəfə orada iştirakçıları, yəni o festivalın təşəbbüskarları, orada zəhmət çəkənlər, əziyyət çəkənləri biz iki nümayəndəsini dəvət eləmişdik ki, geniş ətraflı bilgilər verdilər ki, festival necə hazırlıq görüblər, necə işlər aparıblar, hardan o materialları toplayıblar, gətiriblər, dövlət yardımı olub, olmayıb. Geniş bir ətraflı bir söhbətimiz oldu və hətta biz tamaşaçılarımız üçün telefonlar da açdıq ki, onlar da öz fikirlərini dedilər. Yəni, biz demişdik, əgər qalib gəlsə Azərbaycan, biz bir daha da bu məsələyə dönəcəyik. Mən onu deyim ki, dünyanın yəni, bir çox güclü dövlətləri də bu festivalda iştirak edirdi. Yəni, təkcə elə belə bəzən indi var, elə festivallar var ki, o geri qalmış ölkələr, filanlar iştirak edir. Belə bir festival deyil. Yəni, Amerikanın özünün iştirakı var idi, İngiltərə, Fransa, Alman, Avropanın bir çox ölkələri, Rusiya, nə bilim, Afrika ölkələrindən, Asiyadan bir neçə ölkələr. Ki, bütün bunların içində yəni Azərbaycan qalib gəldi. Bu qalibiyyətin də yeganə səbəbkarı burada olan, Quzey Azərbaycandan olan bizim yəni, fədakar soydaşlarımız idi ki, əl-ələ verdilər, zəhmət çəkdilər və Azərbaycanın adını bir daha o bayrağını o bayraqlar içində dalğalandırdılar. İlk dəfə idi, yəni iştirak edirdilər. Adətən ilkin olaraq yəni hər bir şeydə təcrübə toplayırsan. Amma bu çox maraqlı idi ki, elə 23 il idi, yəni bu festival var idi, Azərbaycan iştirak etmirdi. 24-cü ildə yəni Azərbaycan iştirak etdi, həm də birinci yeri tutdu. Yəni bu mənə Eurovision da xatırlatdı ki, Azərbaycan o ikinci, birinci, üçüncü yerləri Eurovision-də də Azərbaycan tutdu. Yəni, bunlar hamısı təsadüfi hadisələr deyil. Yəni, bunlar zəhmət sayəsində meydana gələn bir olaylardır ki, dedim, sırf burada Azərbaycan adını yüksəltmək, Azərbaycan kültürünü, mədəniyyətini yəni, yüksəltmək və dünyaya tanıtdırmaq. Yəni, bundan gözəl sanıram nə ola bilər ki? Bu da, dedim, bizim soydaşlarımızın fədakarlığı nəticəsində idi. Bu günləri biz mükafatla birlikdə Sayın Teymur bəy mehmandarını dəvət eləmişik. Teymur bəy, çox xoş gördük, təşəkkür, dəvətimizi qəbul etdiniz. Digər dostlar yəni, iştirak edə bilmədilər təəssüflə, işlərindən dolayı. Yəni, mənə dedilər ki, əgər gələn həftəyə qalsa, biz də iştirak edə bilərik. Amma bizim üçün gələn həftə verilişlərimiz yeri yox idi, onun üçün məcbur olduq elə bu həftə davam etdirək və siz sağ olun, gəldiniz. O soydaşlarımız hər halda yoxdurlarsa, yəqin ki, onlar tərəfindən siz fikirlərini, sözlərini deyəcəksiniz. Daha kim yəni, bu məsələlərdə iştirak edib. Tamaşaçılarımız bir qədər yəni, xatırladaq deyə, bilirəm, keçən dəfə yəni, bizi seyr edənlər yəqin yadındadır. Qısa da olmuş olsa, 24-cü Beynəlxalq Kültür Festivalı ilə bağlı bir bilgi verin, sonra biz bu mükafatı da keçəcəyik. Buyurun. Əvvəla Cavad bəy, ənənəvi olaraq sizə minnətdarlığımızı bildirək. Bütün azərbaycanlı soydaşlarımızın adından bizi studiyaya dəvət elədiyinizə görə sizə bu media aləmindəki işinizə böyük müvəffəqiyyətlər arzulayaq və Əhməd bəy, siz, Rauf bəy hamı olmaqla sizi möhtəşəm bir Ramazan ayında görüşdüyümüzə ilə əlaqədar sizə can sağlığı, ailə və uşaqlarınızda xeyir, bərəkət. Sağ olun. Və arzu eləyək ki, həmişə Günas TV bizim seyircilərimizin evinə xoş xəbərlərlə, xoş rüzularla gəlsin. Festivala gəldikdə, onu deyim ki, 1990-cı ildən bu yana Skokidə dünya xalqlarının kültür festivalı keçirilirdi. Bu festival tarixçəsinə baxanda bu 23 il ərzində festival ancaq seyir xarakteri daşıyırdı. Yəni ki, festivala gəlib seyir edici tamaşaçılar festivalın kitabında rəylər yazmaqla öz münasibətlərini bu və ya digər dövlətin nümayəndələrinə bildirirdilər. Şəxsən 24-cü ildən başlayaraq bu Skokidəki festivalın təşkilatçıları bu festivalın
dəyişilməsində bir-iki addım atdılar. Bu addımlardan da biri ondan ibarət idi ki... Demir bəy, addımdan qabaq elə keçək bu festivalda iştirak edənlər. Kimlər idi daha çox yəni bu festivalın təşəbbüskarları? Təşəbbüskarlara qalanda deyək ki, bizim təşkilatı qrupun üzvlərindən Yavuz bəy Əlili, Emin bəy Səfərov, Əli Əzimov. İndi mən yəni deyim ki, bu dəqiqə konkret olaraq hamısının adını yəqin ki, çəkmək ixtiyarında deyiləm. Ona görə ki, onların soyadlarını da çək bilmirəm. Qoy məni bağışlasınlar ki, yəni mən, yəni sizin televiziya vasitəsilə... Yəni, ən azından ən fəallarını dediniz də? Bəli, biz mən ən fəallarının adını dediyim, yəqin ki, qoy o birisi yoldaşlarımız da bizdən inciməsinlər ki, yəni biz onları heç vaxt unutmuruq, onların zəhmətini də həqiqətən də qiymətləndiririk, çox sağ olsun deyirik. Təkcə yaradıcı qrup deyil, yəni mən bütün sizin televiziya vasitəsilə bütün bizə yardım olan, bizə dəstək olan soydaşlarımıza da sizin televiziya vasitəsilə minnətdarlığımızı bildiririk. Bu təşkilatı qrupun üzvləri isə artıq 7-8 nəfərdən ibarət idi. Mən keçən verilişimizdə də bu barədə danışdım ki, biz festival öncəsi bir neçə dəfə də Skoki kitabxanasında yığılıb bu festivalın təşkilatı məsələlərini həll elədik. İndi siz ekranda da gördüyünüz şəkillərdə də həmin qrupun üzvləri şəxsən Azərbaycan bölgəsinin qarşısında şəkildədir. Hamısı da, yəni deyə bilərəm ki, hamısına böyük təşəkkürümüzü bildirirəm. Şəxsən mən öz adımdan sağ olsunlar ki, bizə belə bir dəstək oldular. Festivalın proqramındakı dəyişikliklər isə festivala marağın artırılmasından irəli gəlirdi. Yəni, festivalın təşkilatçıları arasında bəzi dəyişikliklər oldu və yeni yoldaşlar bu festivalı istər seyircilər tərəfindən, istərsə də iştirakçılar tərəfindən marağın artırılması məqsədi ilə bəzi dəyişikliklər etdilər. O dəyişikliklərdən biri haqqında mən keçən verilişimizdə sizə danışmışdım. Gələn festivala gələn hər bir seyirciyə bilənçik bir broşür təqdim olunurdu. Bu gördüyünüz bu broşürdə bütün deməli dövlətin dövlətlər haqqında məlumatlar var idi, qısaca şəkillər və şəkillərin yanında da qısa bilgilər, bilgilərin yanında isə boş bir yer var idi. Bu boş yerə möhür vurulmalı idi. Həmin möhürü də deməli təşkilatçılar, festivalın təşkilatçıları hər bir dövlətin nümayəndəsinə möhür hazırlamışdılar. Seyircilər gəlib Azərbaycanın, Siriyanın, Türkiyənin mədəniyyəti ilə tanış olub qutardıqdan sonra həmin bölgədə möhürlə qeydiyyat aparılırdı. Bu bütün broşür dolduqdan sonra bu təşkilatçılara, festivalın təşkilatçılarına seyircilər tərəfindən təqdim olunurdu və onlara kiçicik mükafatlar təqdim olunurdu. Bu birincisi idi. İkinci müsabiqə isə qarışıq müsabiqə idi. Yəni, festivalda iştirak edən xalqların eksponatlarının arasında ən çox populyar olan eksponatları götürüb digər bölgələrə qoyub gizlədirdilər və seyircilər şəxsən Azərbaycana deyək ki, ən məşhur olan Qız Qalası maketini bizim stoldan götürüb başqa bir dövlətin stolu üzərində onların eksponatları arasında gizlətmişdilər. Gizlətmişdi, qoymuşdular ki, yəni belə seyircilər əgər onu axtarıb tapa bilərsə. Belə bir 10 ədəd gizlənmiş eksponatlar var idi. Seyircilər onu tapmalı idilər. Bu mükafatlar isə biraz qiymətli mükafatlar idi seyircilər üçün. Üçüncü nəzərdə tutulan dəyişiklik isə ancaq festivalda iştirak edən xalqların nümayəndələrinə aid idi. Nə ki, onlar deməli səsvermə blankları var idi. Səsvermə blanklarını seyircilərə paylamalı idilər. Seyircilər də bütün bölgələri seyr edib qutardıqdan sonra hansı dövlətin eksponatları, sərgisi çox xoşa gəlmiş olduqdu halda həmin dövlətin qarşısında qeydiyyat aparıb, həmin broşürü xüsusi yəşiyin içinə atmalı idilər. İndi gördüyünüz kimi də artıq bu mükafat onu göstərir ki, Azərbaycan həqiqətən də böyük bir marağa səbəb oldu. Bu deyim ki, sizə müsabiqənin də aparılmasında da əsas məqsəd, mən bayaq qeyd elədim, müsabiqəyə biraz da marağın artırılması idi. Yəni, biz əgər Skoki
Kültür Festivalının saytında görə bilərik ki, burada rəsmi məlumatlar var. 2012-ci ildə əgər 35 min seyirci rəy yazmışdısa, bu 2013-cü ildə axır 30 minə düşmüşdü. Yəni, demək olar ki, seyircilərin sayı biraz azalmaqda idi. Və bu məqsədlə, bu yeniliklə həqiqətən də təşkilatçılar bu festivalı biraz da necə deyərlər, seyircilər arasında, iştirakçılar arasında da marağını artırdılar. Bu 2014-cü ildən, yəni 24-cü ildən başlayaraq bu belənçi yeniliyi oldu. Məhz bu prizin də verilməsi 24-cü ilin dəyişikliklərinə. Çünki bundan qabaq ki, festivallarda heç vaxtı hansısa bir dövlətin nümayəndəsinin birinci, ikinci yeri tutması, onlara prizin verilməsi və yaxud da ki, hansısa bir restoranda ziyafət təşkil olunması onların şərəfində belə bir şeylər yox idi. Bunlar hamısı 24-cü ilin festivalına olan yeniliklər idi. Teymur bəy, sizə görə, yəni bu indi bu cam və yaxud kubuk ki, burada deyilir, bunu sizə verilir. Xristaldır, yəni söhbət bunun maddi dəyərindədir, qiymətindədir. Söhbət o addadır, yəni bu... Azərbaycan burada qalib gəlib. Bəli. Bu qalibiyyətin səbəbləri sizə görə nədir? Yəni bu yəni hansı səbəblər bəhs oldu ki, məhz Azərbaycan qalib gəlsin? Hər halda bir fərqlər var. Bu o deməkdir ki, orada çünki mən də gəlmişdim orada. Sayın Əhməd bəy də orada idi. Gəlmişdi orada və biz orada o Azərbaycan bayrağını o bütün bayraqlar içində görəndə, dalğanında da həqiqətən insan İstər istəməz, yəni, gözəl bir əhval-ı ruhiyyədə olur. Fəxr eləyir ki, onun da ölkəsinin bayrağı, yəni burada Amerikada bayraqların sırasındadır. Hər halda bu təsadüfi də deyil. Yəni, bu ayrı bir bölgə olsaydı, deyərdik ki, hə, görəsən indi hansısa yolla, əllərlə, rüşvətlə, nə ilə bu işləri gördüm, amma bura Amerikadır. Və elə məhz Azərbaycanın da qalib gəlməsi də sübut edir ki, nə qədər burada demokratik bir ölkədir və hər şey düzgündür. Çünki ona qalsa, ermənilər özü uzun zamandır iştirak eləyir, öz də burada nüfuzlar da çoxdur, filandır. Onlar, məsələn, qalib gələ bilmədilər. Yəni, sualım budur ki, bu qalibiyyətin səbəbləri nədir, nədə görürsünüz siz? Cavad bəy, qeyd edim ki, artıq bilirsiniz ki, yəni 15 ilə yaxın bir müddətdir ki, mən də burada yaşayıram. Burada Azərbaycanın diasporasından söhbət gedə bilməzdi, 15 il bundan qabaqçı müddətdən başlayaraq. Amma bugün mən deyə bilərəm ki, cəsarətlə deyə bilərəm ki, artıq Azərbaycanın diasporası formalaşma mərhələsindədir. Çox sevindirici hallardan biri odur ki, bizim Çikaqo və ətrafda sağlam gənc nəsil toplanır. Bu gənc nəsil təkcə Amerikada yaşamaqla kifayətlənməyib, Azərbaycanlı hər gününü Azərbaycanla yaşayırlar. Onlar Azərbaycanın yolunda hər bir işi görməyə razıdırlar. Onlar çox vətənpərvərlik hissləri ilə burada alışırlar, yanırlar. Onlar o günü gözləyirlər ki, yəni Azərbaycan təkcə bu cür kültür festivallarında deyil, burada möhtəşəm digər yarışmalarda da Azərbaycan bayrağını yuxarı qaldırmağa hazırdırlar. Mən birinci növbədə onlara təşəkkür edirəm ki, yəni onların zəhməti sayəsində, onların əməyi sayəsində biz bu kuboka sahib olmuşuq. Birincisi. İkinci, biz yəqin ki, gələcəkdə də Azərbaycandan olan soydaşlarımızın köməyini arxalanacaq. Çünki bizə, siz bildiyiniz kimi, heç bir dövlət orqanları tərəfindən yardımımız yox idi. Biz ancaq və ancaq Çikaqo və ətrafda yaşayan azərbaycanlılarımıza müraciət etdik və onlardan kömək istədik. Onlar köməklərini bizdən əsirgəmədilər. Və sağ olsunlar ki, bizə həmin köməyin də dəstəyi nəticəsində deyəm ki, böyük bir uğurlar qazandıq. Biz birinci il festivalı gəlməyimizə baxmayaraq, çox böyük eksponatları olan bir bölgə sərgi təşkil elədik. Mən keçən verilişimdə qeyd elədim ki, festival 2 gün getdi, 16-sı və 17-sində, 17-si və 18-sində daha doğrusu. 17-si günü saat 1 radələrində festivalın rəsmi açılışı olmalı idi. Hələ festivalın rəsmi açılışına 1 saatdan da çox vaxt var idi. Festivalın təşkilatçıları nümayəndələrindən biri yaxınlaşıb bildirdi ki, artıq Azərbaycanın təşkil elədiyi sərgi böyük bir marağa səbəb olub.
gələnlərin əksəriyyəti Azərbaycanla çox maraqlanırlar. Həqiqətən Azərbaycan da bu festivalı əli boş gəlmədi, çoxlu yeniliklər gətirdi. Onu indi siz şəkillərdə gördünüz ki, ilk dəfə festivalın tarixində olmayan bir şeylər, manikenlərin orada göstərilməsi, bölgədə milli musiqinin səslənməsi, gələn kiçik seyircilərə suvenirlərin verilməsi, gələn xanım seyircilərə qərənfil güllərinin verilməsi. Yəni, bir söz, bu yeniliklər həqiqətən də o qədər idi ki, bu Azərbaycanın birinci il festivalında bu böyük uğurlara səbəb oldu. Ona görə də deyim ki, festivaldan sonraki dövrdə ki, biz gözləyirdik ki, bizə demişdilər, iyun ayının 14-də rəsmi səs vermənin nəticələri hesablanacaq və bu haqda məlumat bizə çatdırılmalı idi. Düzdür, bu məlumat bizə çox gec çatdırıldı ki, artıq bir aydan çox vaxt keçdi üstündən. Bizə bildirdilər ki, artıq səs vermənin nəticələri hesablanıb və Azərbaycan səs vermənin nəticəsinə görə 85% gələn seyircilərin səsini toplayıb. Çox faizdir. Çox faizdir. Bu artıq Azərbaycan demək olar ki, ikinci, üçüncü bölgələr üçün, yerlər üçün heç bir şans o bir dövlətlər üçün qoymaq. Bilmirsiniz ikinci, üçüncü yerdə kimdir, hansı ölkələr? Deməli, təşkilatçıların dediyinə görə ikinci ən çox maraq doğuran bölgə Bolqariyanın təşkil elədiyi sərgi idi. Üçüncü bölgə isə İndoneziyanın. Mən orada şəkillər də sizə indi gətirmişəm. Yəqin ki, orada festivalda olan şəkillər. Bəli, mən özüm də o festivala getdiyim üçün, soydaşlarımız üçün bir bilgi vermək istərdim. Yəni, bu qalibiyyət, təsəvvür eləməyin ki, dövlət səviyyəsində təşkil olunan bir sərgi idi və yaxud hər hansı bir, hətta qeyri-dövlət təşkilatlarının əli filan, yox, qətiyyən. Burada mən şahidəm, bu, məsələn, keçən dəfə Əli bəy buradaydı. Bunlar qapı-qapı düşürdülər, zəng eləyirdilər. Kimin, yəni Azərbaycan, hər halda Azərbaycanlısansa, evim varsa, mütləq orada Azərbaycana aid bir nümunələr var. Teymur bəy, yəqin siz bilirsiniz. Yəni, hər kəs özü ilə Azərbaycandan gələndə bir şey gətirir. Ki, o, yəni, öz kültürünə aid bir şeylər var. Onun üçün də, yəni, bu qapı-qapı yığılıb, bu əşyalar. Onun üçün də, nə bilim, xalça var, misqablar var, musiqi alətləri var, kitablar var, oyuncaqlar var, xüsusi Azərbaycana aid rəqs geyimləri, səhnə mədəniyyəti geyimləri filan. Yəni, bütün bunların hamısı toplandı. Hərə, yəni kimin imkanı, hər imkanı var, hərə hərədən aldılar və eyni olduğu kimi də hər kəsə də bunları qaytardılar. Və bu, sizin o sözdə qüvvət, burada olan Azərbaycanlıların himməti nəticəsində, yəni bu ərsiyə gələn bir sərgi oldu. Bəli, bəli. Yığışdılar, toplaşdılar və bu işi gördülər. Və həm də o təmənnasız burada iştirak etmək. Yəni, mən, məsələn, biz bilirik də, var burada bəzi əyalətlərdə var, heç mən adını da çəkmək istəmirəm. Amma görsən ki, bir şey bəhanə eləyirlər, bir güya Azərbaycan üçün nəsə etmək istəyirlər. O saat zəng eləyirlər, səfirliyə, dövlət komitəsinə, ora, bura filan, küllü miqdarda biraz da pul alırlar. İndi və gördüyü işlərində hələ bura qədər biz nəticəsini heç biz görməmiş. Sanıram bəlkə də, mən dəqiq bilmirəm, amma ehtimal verirəm ki, bura qədər, yəni ilk dəfədir ki, Azərbaycan belə sərgilərdə Amerikada birinci yeri tutur. Və onun üçün mən buna qiymət şəxsən öz qiymət verirəm ki, dəyər verirəm bu məsələyə ki, dövlətin əli olmadan, iştirakı olmadan, yardımı olmadan, sırf bir neçə nəfər insanların canfişanlığı nəticəsində bir araya gəlib və belə bir sərgidə iştirak eləmək həm də bu vətənə sevgidir, vətənə olan məhəbbətdir. Ona görə ki, indiyə qədər çoxlu insanlar burada var, yaşayıb. 23 ildir haradaydılar? 23 ildir, 23 il deməyək. 4 il, 5 il bundan qabaq niyə iştirak? Keçən il niyə iştirak etmədilər? Yəni, sağ olun ki, gəldiniz, varsınız, Azərbaycan adını ucaltdınız. Mən yenə təkrar edirəm, burada yəni, iştirak edənlərin hamısı burada iştirak etmir. Təəssüflə, imkan tapıb gələ bilmədilər. Və sadəcə Teymur bəy bugün gəldi, çox sağ olsun, onu da qiymətləndirirəm, yəni verilişimizə gəldiniz. Bu, yəni, bu məsələ
mənə görə, yəni bu açıqlamanı onun üçün verdim ki, dəyərli bir işdir. Deyim, Cavad bəy, üzr istəyirəm. Əvvəla istəyərdim ki, bizim bütün uşaqların sizə təşəkkür və salamlarını çatdıram. Onlar məndən dönə-dönə xahiş edədilər ki, gələ bilməməklərini siz onları üzrlü hesab edəsiniz. Və onlar da çox istərdilər ki, həqiqətən də iştirak etsinlər və onların da deyiləsi sözləri çox güman ki, çox. Bə. Qoy onlar da bilməsinlər ki, biz onları da yaddan çıxarırıq. İkinci tərəfə gələndə mən bayaq qeyd elədim ki, artıq çox sevindirici bir haldır ki, burada normal cavan bir nəsil artıq yetişir. Bu nəsil bugünkü, əgər bu başlanğıc, birinci başlanğıc bu kubokla başlanıbsa, deməli, gələcəyimiz burada yaxşı olmalıdır. Ən azından onu deyim ki, deməli, bu festivalın bir yaxşı nəticəsinin artıq bu demək olar ki, bu kubok alınma mərasimində bizə elan elədilər. İndi mən onu barədə istəyərdim, balaca bir məlumat verim. Deməli, keçən verilişimizdə biz qeyd eləmişdik ki, Skokidə McCormick və Dempster kəsişdiyi ərazidə Bayraqlar Aleyası var. Orada illər boyu bu festivalda iştirak edən dövlətin bayraqları il boyu dalğalanmaqdadır. Və təşkilatçılar artıq bizə elan elədilər ki, bu ilin sentyabr ayının əvvəlində bu bayraq, Azərbaycan bayrağının rəsmi qaldırılma mərasimi olacaq. Mən fürsətdən istifadə edib televiziya vasitəsilə bizim soydaşlarımıza da bildirmək istəyirdim ki, bu çox böyük bir fərəhli və sevindirici haldır. Azərbaycan bayrağı bu ilin sentyabrından başlayaraq həmin bayraqların arasında daimi dalğalanacaq və Skoki meriyası hər 3 aydan bir bu bayrağın təzələnməsi məsələsini öz boynuna götürüb. Və xahiş edərdim ki, sentyabr ayının əvvəlində biz orada iştirak edəcəyik və yenə bizə həmişə olduğu kimi dəstək olsunlar özlərinin festivala təşrif buyurması ilə. Yəni, mütləq gedib orada iştirak edib o bayrağın uzalmasında, yəni... Da, mütləq olmaq lazımdır. Zahid ol, bəli. Mən de, bu barədə biz Facebookda məlumat verəcəyik qabaqçadan dəqiq vaxtı və tarixi haqqında. Xahiş edərdik ki, bəs Facebookda Azəri Çikago qrupunda bu məlumatımızı izləsinlər. Bu, birinci əsas məsələ idi. İkinci məsələ isə Azərbaycanın qazandığı bu kuboku festival tarixində birinci idi. Birinci kuboku da Azərbaycan qazandı. Baxmayaraq ki, bu kubok Azərbaycana bugün verilib, burada gördüyünüz kimi bunun lövhəsi var. Bu lövhədə Azərbaycanın həmin festivalda qalib gəldiyi və bu kuboka qazandığı göstərilir. Amma festivalın qaydalarına görə bu kubok keçici xarakteri daşıyır. Yəni, gələn il, 2015-ci il may ayının birinə qədər bu kubok Azərbaycanın nümayəndələrində olacaq. Ondan sonra 25-ci yubiley festivalı keçiriləcək. Digər qalib gələn dövlətin nümayəndəsi olarsa, buradakı gördüyünüz bu tablo dəyişiləcək. Bura digər tablo qoyulmaqla həmin dövlətin adı burada həqq olunaraq həmin dövlətin nümayəndələrinə veriləcək. Mən istərdim ki, yenə də bildirim ki, tamaşaçılara da ki, biz bu kuboku sizin, yəni biz, mən üzümü Azəri soydaşlarımıza tutub bildirirəm ki, bilsinlər ki, biz təkcə bunu özümüz üçün yox, həm də bu kubok həm də sizin kubokunuzdur. Bütün Azərbaycanın fərq etməz güneyindən, quzeyindən asılı olmayaraq, bütün dünyada yaşayan 50 milyondan artıq Azərbaycanlılar üçündür. Hər bir Azərbaycanlı fəxrlə deyə bilər ki, biz bu günləri Çikagoda keçirilən Dünya Xalqlarının Kültür Festivalında belə bir kuboka sahib olmuşuq. Və biz yenə də sizə müraciət eləyəcəyik. Gələn il yəqin ki, bu festival ərəfəsində və sizdən xahiş edəcəyik ki, olduğu qaydada köməyinizi bizdən əsirgəməyəsiniz. Və televiziya vasitəsilə də sizə bildirmək istəyərdim ki, yenə də biz sizin ümidlərinizi çox doğrultmağa çalışacaq. Bəli, Teymur bəy, mən sanıram bu həm də ilkin təcrübə idi. Ona görə ki, bir çox yəni, insanlar da bəlkə xəbəri yox idi. Bəlkə siz dediyiniz kimi zaman məhdudiyyəti var idi, bir çox insanlara müraciət oluna bilmədi. Ona görə gələn il yəqin ki, biz yəni, daha çox bunu bir qədər təbliğatı ilə məşğul olarıq.
lazım gələrsə, yəni Azərbaycandan, indi mən gördüm, burada ölkələrin iştirakı ilə bağlı həm də o ölkələrə mənsub gözəl musiqi qrupları, rəqs, musiqi qrupları dəvət olunmuşdu. Yəni, bu məsələni birinci yeri nəzərə alaraq müraciət etmək lazımdır həm də Azərbaycan dövlətinə, yəni növbəti bu sərg üçün. Orada musiqiçilər dəvət etmək lazımdır. Azərbaycanın musiqisini də yəni bir daha görsünlər. Azərbaycanın, məsələn, rəqs qrupu xüsusilə. Azərbaycanda müxtəlif cürbəcür rəqs növləri var. Onlardan dəvət etmək lazım. Buna daha çox geniş bir şəkildə qol qanat vermək lazım. Bir şey deyil. Yəni, Azərbaycan üçün, mən demirəm, Azərbaycan üçün dövləti lazım deyil. Azərbaycanda o qədər iş adamları var, o qədər imkanı adamlar var, o qədər yerlərə pul xərcləyirlər. Eləyə bilərlər. Bir 10 nəfər, 12 nəfər rəqs qrupu göndərirlər, ya 2 nəfər xanəndə göndərirlər. Və rəngi qata bu festivala. Festivala daha da gözəlləndirə. Çünki mən gördüm, mən də görürdüm orada. Açıq da, məsələn, siz gördünüz ki, ermənilərin musiqi qrupları var idi. Var. Çox da yəni, açıq peşəkarcasına icra edirdilər. O nə qədər insanlar onlara seyr edirdi, əl çaldılar, təşviq etdilər filan. Yəni, bu nə üçün olmasın? Yəni, Azərbaycanda. Halbuki, Azərbaycan bu məsələdə Ermənistan deyəndə vəziyyəti bəllidir, iqtisadi ağır durumda filan. Amma Azərbaycanın vəziyyəti qat-qat yüksək. Ona görə də bu dəfə sanıram həm də tələb olunmalıdır. Yəni, bu bir nümunədir, bu kubiki götürmək, aparmaq, göstərmək, birinci yeri göstərmək. Oradakı videolar var, şəkillər var filan. Biz də yaymışıq keçən dəfə nə qədər? Bir saada yaxın biz həmin o festivalın videosunu yaydıq. Bəli, bəli. Yəni, o, hər halda bu istər-istəməz, bunu yəqin ki, səfirlikdə də var, Azərbaycan dövləti də bunları bilir. Bilmirlərsə bu bilgiləri onlara çatdırmaq, vermək lazımdır. Ki, bunu bir daha geniş bir şəkildə, daha geniş. Bəli. Belə bir təşəbbüsünüz var? Deyim sizə ki, həqiqətən də keçən verilişdən sonra biz gözləyirdik ki, ola bilsin ki, Azərbaycanın xaricdə yaşayan vətəndaşları ilə və yaxud da diasporası ilə iş komitəsi bizim gördüyümüz bu müvəffəqiyyətli işlərdən maraqlanarlar. Əfsuslar olsun ki, hələ ki, heç bir... Yox, komitədən siz... Keçən dəfə biz komitə haqqında da danışdıq. Komitədən, yəni nə qədər Nazım İbrahimov və o tipli insanlar Azərbaycanda, nəinki komitədə digər orqanların başındadılarsa, siz heç vaxt, heç zaman onlardan bir nəsə bir şey gözləməyin. Yəni, kəsinliklə. Çünki onlar nə bilir vətən nədir? Onlar nə bilir vətənpərəslik nədir, soydaş nədir, vətəndaş nədir? Onları Allah yaradıb, yesinlər, rüşvət alsınlar, rüşvət versinlər, orada tikinti diksinlər, oranı dağıtsınlar, onu vursunlar, onu əssinlər, sifariş versinlər filan. Bunlar bu tipli, yəni bilirsiniz, bir də tərbiyəsiz adamlardır. İndi Azərbaycan yeni bir dövlətdir, Azərbaycan belə qalmayacaq. Yəni, vaxt gələcək, zaman gələcək, onların hamısı sıradan çıxacaq. Azərbaycan güclü dövlət olacaq, demokratik bir dövlət olacaq. Azərbaycanda yəni hər bir şey öz qaydasında, bu zaman aparacaq bir qədər. Onun üçün siz əgər dövlət komitəsindən belə bir şey gözləyirsinizsə, mən keçən dəfə də dedim, yanılırsınız, yəni qətiyyətlə. Məsələn, mən dedim, Azərbaycanın buradakı, Vaşinqtondakı səfirliyindən gözləyə bilərsiniz. Çünki onun başında duran o vicdanlı bir adamdır. Həqiqi deyir. Yəni, mən çoxdan da tanıyıram, Elin Süleymanovdan söhbət gedir. O fətahkar adamdır. Bütün gün vaxtını sərf edib Azərbaycanla bağlı, Azərbaycanı təbliğ eləyir. Qarabağ savaşı ilə bağlı, Qarabağdakı məsələ ilə bağlı. O həftə olmaz ki, burada Vaşinqtonda bunların zadı olmasın. Tədbirləri keçirməsinlər. Bunlar, yəni, Amerika dövlətində baskı gətirməsinlər. Yəni, buna deyirlər iş. Ondan qabaq bir səfir var idi. Adını da heç bilmirəm. Heç. Yaşar Əliyev. Bəl. O da deyirdi, məsələn, mən sizə. Həqiqətən, yəni, o heç bilmirdi dünyanın harasında yaşayır. İnanın. Ona görə, yəni, nəyə görə deyirəm? O demək deyil ki, sən Azərbaycan dövlətinin nümayəndisənsən, deyə də bu mükəmməl, yəni, hər şey qaydasında falan yox. O qədər yanlış yerlərdə oturanlar var. Sadəcə zaman istəyir onları bir-bir təmizlənməyə. Dövlət komitəsində, həmin Nazım İbrahimovda da zaman lazımdır ki, o da o zatdan təmizlənə. Bəlkə bir vicdanlı, ədalətli insan gələ, diasporanı dağıtmaya, diasporanı bir yerə toplaya. Yəni, diasporaya güc verə, diasporanı lazım kifayət qədər
yəni dəstək ola. Bizim Cavad bəy deyim ki, əgər Azərbaycan dövləti tərəfindən dəstəyimiz olmasa da biz burada yaşayan Azəri soydaşlarımızın dəstəyini gözləyirik. Onları arxayınıq. Açığın deyim. Onların vasitəsilə onların vasitəsini bəli, tamamilə doğrudur ki, onların vasitəsilə, köməyi vasitəsilə də bu kuboku biz qazanmışıq. Başqa planlarımız isə bizim yaxşı planlarımız var gələn festival üçün. Onu deyim ki, biz baxmayaraq ki, bizim rəqs qrupumuz yox idi bu festivalda, 24-cü festivalda. O biri dövlətin nümayəndələri böyük rəqs qrupları ilə, hətta 15-20 dəqiqəlik proqramla çıxış edirdilərsə də, bizim rəqs qrupumuz yox idi. Amma gördüyünüz kimi, bugünkü kubok onu göstərir ki, hətta bizim rəqs qrupumuz olmasa da, təşkil elədiyimiz sərgi o qədər marağa səbəb olmuşdu ki, artıq bütün seyircilər Azərbaycanla maraqlanırdılar. İkincisi də ki, Azərbaycanın rəqs qrupu olmasa da, biz Azərbaycan bölgəsində milli musiqimizin tərənnüm edirdi, artıq səslənirdi. Seyircilər o bölgəyə daxil olanda bütün eksponatları şəxsən Azəri musiqisinin altında seyr edirdilər. Səfirliyi ilə əlaqədar da deyim ki, sağ olsunlar, onlar da bizə cüzi də olsa yardım eləmişdilər festival öncəsi. Onlar bəzi kitabları və muğam, Azərbaycanın milli muğam sənətinə aid olan bəzi tarixi kitablar, disklər də vermişdilər. Əfsuslar olsun ki, disklərin heç biri, demək olar ki, səslənmədi, ya bilə də bilmədi ki, hansı səbəbdən. Bəzi seyircilərimiz onlara qulaq asmaq istədilər sözün açığı. Biz onların hansı birisini səsləndirmək istədiyisə heç biri işlək halda olmadı. Deyə bilərəm ki, yəqin ki, indi bəlkə Elin bəyin bundan heç bir xəbəri yoxdur. O bu diskləri istehsal şirkətinə aidiyyatı yoxdur. Amma sağ olsun, yəni göstərdiyi cüzü də olsa miqdarda, biz yenə də onun köməyini arxalanırıq ki, yəqin ki, gələn festival üçün bizim imkanımız çatmadığı, bizim hansısa bir materialların, hansısa bir, deyəm ki, stendlərin və yaxud eksponatların alınmasında bizə kömək edərlər. Biz sadəcə olaraq bunu arxayınıq ki, nəsə bir səfirlik tərəfindən kömək olur. Növbəti il üçün yəni hazırlıqlar falanlar gedir. Artıq deyim ki, indi biz bu Ramazan ayı öncə, 2-3 gün bundan öncə Türk Kültür Cəmiyyətində iftara dəvət olunmuşduq. Yəni, bu festivalda iştirak edən yaradıcı qrupun üzvləri hamısı həmin Türk cəmiyyətində iftar yeməyində idi. Deyim, Amerika-Türk dostluq cəmiyyətinin üzvlərindən, kongresmenlərdən də orada iştirak edən yoldaşlar var idi. Onlar da artıq Azərbaycanın bu qələbəsindən xəbərləri var idi. Onlar da bizə öz təbriklərini bildirdilər. Və Türk Kültür Cəmiyyətinin baş koordinatoru Mühiddin bəy bizə elan elədi ki, gələn il festivalda onlar da bizə müəyyən bir köməklərini əsirgəməyəcəklər. Yəni də bir çox, orada şəxsən, deyim ki, kültür cəmiyyətində, Türk kültür cəmiyyətində Azərbaycana aid böyük bir stand var. Biz çox sevindik ki, yəni bizdə olmayan eksponatlar şəxsən onlarda var idi. Çox təəccüblü idi ki, yəni biz Azərbaycandan o eksponatları tapa bilməmişdik, amma Türk cəmiyyətində onlar var idi. Onlar da gələn il üçün bu eksponatları da bizə nümayiş etdirməyə razılıqlarını veriblər. Əgər festival daxilində zamanı həmin elektrik kampaniyaları bizə elektrik şəbəkəsində qoşulmağa icazə verərlərsə, biz qısa video roliklər hazırlamışıq. Yəni, hər bir personal qaydada olaraq hər seyirci üçün 3 dəqiqəlik video roliklər Azərbaycan haqqında məlumat. Əgər bizə elektrik şəbəkəsində qoşulmağa imkan yaradarlarsa, biz ora böyük bir monitor qoyub, qısa həmin roliklər vasitəsilə də xalqa müəyyən məlumatlar çatdırmaq nəzərdə tutmuşuq. Daha doğrusu, yeni stendlərin yaradılması haqqında bu dəqiqə planlarımız var ki, artıq 24-cü festivalda olan stendlər 25-ci festivalda təkrar olunmasın. Və təşkilatı qrup da 25-ci yubiley festivalında nəyinsə yeni bir
sürpriz hazırlamaqlarını da bildirdilər ki, artıq bu 25-ci il böyük bir əzmlə təşkil olunacaq. Burada artıq yarışma 3, yox, yəqin ki, ola bilsin bir neçə dəfə də çox ola, bəlkə də 4, bəlkə də 5 mərhələdə olsun. İnşallah, görürük ki, görək. İnşallah. Planlarımız amma böyükdür. Amma Türkiyədə bir yer tuta bilmədi. Türkiyə, yəni əslində, yaxşı iştirak eləmişdi. Oradan bir neçə musiqi qrupları var idi, rəqs qrupları var idi. Bəli, bəli. Deyim ki, Cavad bəy, təşkilatçılar, əvvəla kubokun verilmə mərasimindən bir balaca danışım ki, deməli, bizi təşkilatçılar 14-ü iyulda El Tipico restoranına dəvət elədilər. Orada təşkilatçılar tərəfindən böyük bir ziyafət təşkil olunmuşdu. Həmin ziyafətdə onlar bildirdilər ki, yəni yaradıcı, daha doğrusu təşkilatçı qrupun səyi, səs verməsi nəticəsində onlar ancaq və ancaq birinci yeri tutan dövlətin nümayəndəsinə kubok verməklə kifayətlənirlər. Onlar artıq festivalda ikinci, üçüncü yer tətbiq eləmirlər. Sadəcə olaraq, ikinci, üçüncü yer kimi onlar təşəkkürlərini Bolqariya və İndoneziyaya bildirdilər ki, onlar həqiqətən də sərgidə çox, çox həddən artıq gözəl bir eksponatlarla sərgidə təmsil olunmuşdular. Geyimlərdir, musiqi. Musiqi düzdür, yox idi. Musiqi yenilik idi Azərbaycan tərəfindən. O biri bölgələrdə musiqi yox idi. Türkiyəyə gəldikdə isə orada siz indi şəkillərdə görərsiniz, əksər stolların üstü demək olar ki, eksponatlarda çox az idi. O cümlədən də Ermənistanın stolunun üstündə 2-3 içki idi, bir Qarabağın şəkili idi. Çox-çox səviyyəsi aşağı bir səviyyədə təşkil olunmuş idi. Doğru. Amma Azərbaycanın o şəkillərini gördükdə demək olar ki, masanın üstündə boş yer yox idi. Biz o qədər, sağ olsun soydaşlarımız bizə o qədər eksponatlar vermiş. Çox yardım elədilər. Çox yardım elədilər. Həqiqətən də bu bizim fəxrimiz idi. Bu, deyim ki, əlbəttə yardım da əralda dostların, sizin dostların fədakarlığı olmasaydı, əralda bunu toplayan lazımdır bunları. Bəli, bəli. Yəni bəli. O vaxt, Amerika kimi bir yerdə bu məsələ üçün zaman ayırmaq, vaxt ayırmaq, gedib bu işlə təmənnasız məşğul olma, hər adam bu işi görmür. Mən onun üçün, yəni bunu deyirəm ki, bu qiymətlidir bunlar. Mən onu qeyd elədim ki, artıq çox sevindirici haldır ki, burada lazımi qaydada və təmpərvər cavan nəsil yetişir. Çox sevindirici haldır. İnanın ki, onlar hər bir işlərini atıb Azərbaycanın uğuru üçün hər bir işdən keçməyə hazırdılar. İstər gecə yatma mağazı. Bəli. Bağışlayın, buyurun. Yəhudilər də, ermənilər də belədir. Bəyəm, yəhudi dövləti, erməni dövləti gəlir bir-bir qapı-qapı bu işlər. Yox, onun millətin, onun nümayəndələri görür. Onlar ona görə bu diasporalar bu qədər güclüdür. Məsələn, yəhudilərin. Ki, artıq yəni, demək olar ki, bu məmləkəti idarə edirlər. Onlar kimdir? Bəyəm, İsrail dövlətidir. Yox. Burada yerləşən, burada doğulan, burada qalan, öz milliyyətini, öz dinini, öz mədəniyyətini sevən, aman insanlardır. Onlar könüllü yəni bu işlərə əl atırlar. Mən könüllülüyə qalanda deyim ki, mən siz keçən verilişdə də qeyd elədiniz ki, Assiriya dövləti deyilən bir dövlət və yaxud da dövlətli dünyada qəbul olunmuş Assiriya dövlətinin bayrağı kimi bir şey atribut yoxdur. Ancaq onlar o diasporanın böyük işləri nəticəsində bu festivalda artıq kök salıblar. Demək olar ki, Asurlar kimi iştirak edirlər. Bəli, onlar dövləti, mən deyim ki, sizə dövləti olmayanın mədəniyyəti də bəlkə ola bilməz. Belə bir anlayış var. Ancaq dövlət yoxdur. Bunlar deyir ki, bizim mədəniyyətimiz var. Mədəniyyət də yarı-yarı o bir dövlətlərdən oğurlanma, yəni toplanma kimi özlərinin rəqslərini, rəqs qruplarını yaradıblar, bayraqlarını göstərirlər. Amerikada bu deməli, festivalda təmsil olunurdu. Biz hamımız bilirik ki, Amerikanın milli geyimləri yoxdur, milli rəqsləri yoxdur, milli kuxnası yoxdur. Digər ki, Amerika bütün dünyada yığılan dövlət digər müxtəlif mədəniyyətin nümayəndələri əsasında Amerika bir qüvvətli bir dövlətə çevrilib. Azərbaycanın isə dərin mədəniyyəti var, dərin tarixi var, atributları var, gözəl muğamı var, musiqisi var. Bunları biz bir yerə toplayanda bəlkə ki, dünyada Azərbaycan kimi bir dərin mədəniyyəti və tarixi olan bir dövlət olmaz. Əslində, bir tərəfi baxanda ki, Azərbaycanlıların bugünkü günü böyük bir əzab-əziyyət içində yaşamaları, bir tərəfdən ermənilər tərəfdən əsarət dalımı, bir tərəfdən farslar tərəfindən, bir tərəfdən yahudilər tərəfindən. Bunlar da hamısı öz necə, nəticəsini göstərir bu günləri.
biz arzu eləyərik ki, yəqin ki, birlik olsun, yəqin ki, biz bu Çikaqo və ətrafda yaşayan soydaşlarımızı yəqin ki, birləşdirəcəyik. Bundan sonraki fəaliyyətlərimiz geniş olacaq. Mən istərdim ki, sizi də sentyabr ayında bayraq qaldırma mərasiminə mütləq, dəvət edin. Ki, siz televiziya vasitəsilə bunu çəkib bütün dünyaya göstərərsiniz ki, yəni burada, bu şərtlə ki, bizə xəbər verəsiniz. Bəli, ki, biz sizə xəbər verəcəyik mütləq. Görsünlər ki, həqiqətən də Çikaqo və ətrafda Azərbaycanın rifahı üçün çalışan, təmənnasız çalışan gənc nəsil var. Bəli, Teymur bəy, biz mən xatırlayıram, biz ilk proqramda da bu məsələyə toxunduq, mərkəzin yaranma. Sanıram, zamanı çatıb Şikaqoda, yəni kifayət qədər quzeyli, güneyli Azərbaycanlar var. Güneyli ki, sayısız, hesabsızdır, daha çoxdur. İndi onların bir iddəsi özünü tanıyır. Güneyli kimi bir iddəsi hələ də o İran evindədirlər, bilmirlər. Onlarla işimiz yox. Amma onları da qınamırıq, çünki gərək bir Azərbaycan evi ola ki, onlara da deyəsən ki, sənin evin buradır, orada nə gəzirsən, ora sənin evindir. Amma yoxdur. Yəni, indi son zamanlar mən görürəm, Quzey Azərbaycandan da kifayət qədər burada bizim soydaşlarımız var. Bəli. Xanım, bəy, nə bilim, ailəli, mücərrəd, filan tək, yəni evli olan ev çox saydı. Tələbəsi var içində, iş adamları var sizin kimi. Yəni, bir çox insanlar gəliblər, yerləşiblər Şikaqo ətrafında. Ona görə sanıram ki, yəni, bu məsələni bir qədər ciddiyyətlə gündəmə gətirmək lazım. Burada mütləq bir mərkəzin yaradılması gərəkir. Yəni, indi mən elə əyalətlər var. Yenə də deyirəm, mən ad çəkmək istəmirəm. Sadəcə bilmirəm də, yəni o qədər dərinə getmək istəmirəm. Elə əyalətlər var ki, bir olucu Azərbaycanlı var, onlar mərkəz açıblar və istifadə edirlər, yardım alırlar dövlətdən. İndi hər hansı yolla, qeyri-hökumət təşkilatından, hər hansı, yəni orada özləri üçün bir mərkəzlər açıblar. Açıq, yəni fəaliyyətlərin, yəni olsa biz görərik, yəni o mənada bəlkə də var, bizim xəbərimiz yoxdur. Amma burada çoxdur, çox, həddən artıq çoxdur. Yəni, bunları bir yerə sadəcə toplaşmaq, müraciət etmək, eyni zamanda fişara qoymaq, təsir göstərmək. Təsir göstərmək lazımdır ki, yəni, burada bu mərkəz açılmalıdır. Şikaqo indi, Şikaqo olmasın, Skok olsun, ayrı bir şəhərlər olsun, fərq etməz. Bəli. Əsas, yəni, bu Illinois. Illinois'da bir mərkəz, Azərbaycan kültür mərkəzi mütləq yaranmalıdır. Belə bir yəni, fikriniz var, müraciət etmək istəyirsiniz. Bəli, bəli, Cavad bəy. Mən dedim ki, keçən verilişimizdə demişdim ki, artıq bizim gələcəkdəki planlardan biri də burada dövlət qeydiyyatından keçib hüquqi bir şəxs kimi fəaliyyət göstərmək planı durur. İndi bu məsələ ilə əlaqədar biz dedim ki, yəni 2-3 gün öncə iftara Türk mərkəzinə dəvət olunmuşduq. Türk yeni deməli təmirdən sonra Türk cəmiyyətinin böyük imkanlara malikdir bu Türk kültür cəmiyyəti. Onların biz gördük ki, ayrı-ayrı bölgələrində Qırğızistan, Özbəkistan, Türkmənistan kimi cəmiyyətlər onların deməli o kültür cəmiyyətində fəaliyyət göstərirlər. Onlar bizə də bu təklifi elə etdilər ki, biz də onlarla onların cəmiyyətində bizə bir bölgə ayırsınlar. Və həmin biz bölgədə biz daimi olaraq yığışaraq mən sizin üçün bu məsələdə fikrimiz bir qədər fərqlidir. Sizin üçün mən düşünmürəm. Bayaqları canlı verilsə sizdən qabaq Əhməd bəy Yılmaz danışırdı. O üstörtülü də olsa maraqlı bir məsələyə işarə elədi. Ki, yəni Türkiyə dövlətdə olan, yəni sistemdə olan vəzifəlilər, filanlar, bəhmənlər, yəni bunları, o elə belə dedi ki, yəni bunları bir qədər çox zat verməyin, yəni bunlara önəm vermək lazımdır. Onun üçün də əgər Azərbaycan adına bir şey açılmaq istəyirsə, bunu Türkiyə məsələsində qatmaq düzgündür. Yox, cavab verir, mən özüm. Yəni, bir növ, bağışlayın, bir növ əməkdaşlıq etmək olar gələcəkdə, o ayrı bir məsələ. Amma Azərbaycanın özünün, dedim, bax, dövləti var, kifayət qədər pulu parası var. Burada olan Azərbaycanlılar, mən görürəm, əksəriyyəti səviyyəli işlədilər. Yəni, pul para, çoxlu pul para qazanırlar, əksəriyyəti.
nisbət bir çox millətlərin onlarla məsələn müqayisə edəndə mən baxıb görürəm ki, bir yəni çoxu yuxarı səviyyədə işlərlə məşğuldur. Ona görə belə bir potensial var, belə bir imkan varsa, niyə gedib Türkiyə dərnəyinin içində bir dərnə, hansısa bir mərkəz dərnək yaradasan və yaxud onların və ya bu yəni dedim əməkdaşlıq eləmək olar. Yəni türkiyəllər bizim soydaşımızdır, qardaşımızdır, bacımızdır. Bunun şübhəsiz yəni buna söz yox. Amma bu məsələdə əgər indidən yəni təməl belə qoyulsa mən inanmıram. Yəni bir nəticə əldə etmək olar. Cavad bəy, biz təməlini həqiqətən də başqa cürə qoymaq fikrindəyik. Bu sadəcə olaraq bir təklifdir. Bu təklif hələ ki bizim tərəfimizdə müzakirə olunmayıb. Biz sağlı olsun bayraq qalxma mərasimi öncə yığılmalıyıq Skoki kitabxanasında ənənəvi qaydada və bu məsələni aydınlaşdırıb, daha doğrusu müzakirəyə qoyub səs vermə yolu ilə bu məsələyə öz münasibətimizi bildirəcəyik. O ki qaldı Türk cəmiyyətinin Türk cəmiyyətində fəaliyyəti isə bu sırf icarə xarakteri daşır. Əgər onlar bizə hansı bir yeri, bir künc ayıracaqlarsa, bu icarədən irəli gələrək aylıq ödəniş hesabı ilə olmalıdır. Biz bu təkliflə sözün açığı da razı deyilik. Sözsüz ki Azərbaycanın özünün ayrıca evi, ayrıca yığıncaq yeri olarsa, bu daha məqsədə uyğunlu olar. Mən sizinlə tamamilə razıyam. Ancaq bugünkü gün onu deyim ki, hələ ki bizim diaspora formalaşma səviyyəsindədir. Yəni biz artıq deyə bilmərik ki, biz ona ümumiyyətlə hələ bu təkliflə də razılaşa bilərikmi? Mən inanmıram ki, biz belə bir qərara gələ bilərik ki, Türk cəmiyyətinin nəzdində hansı bir yeri icarəyə götürməyə. Yəni bu icarə məsələsi də ondan irəli gəlir ona görə ki, biz Skokidə yığışarkən bəzən bizim həmin o yığıncaqda iştirak etmək istəyən soydaşlarımızın sayı həddən artıq çox olur. Amma kitabxanadakı otaqlarsa, siz bildiyiniz kimi çox balacadır. Orada 7-8-10 nəfərdən artıq adam yerləşdirmək mümkün olmur. Amma Türk cəmiyyətində böyük akt zalları var, böyük konferens zalları var. Ki, yəni biz ola bilsin ki, bəlkə orada yığışıb öz problemlərimizi həll eləmək qərarına razılığı verə bilərik. Ancaq ki, onların başçılığı altında hansısa bir işi görmək, tədbir görmək yox. Biz istəmək, biz hələnçik demək olar ki, heç bir qərarı ancaq onların vasitəsilə yox, öz vasitəmizlə qəbul edirik. Ona görə özümüzün yaradıcı qrupumuz var, bu işləri təşkil edən var. Əgər bu yaradıcı qrup bu işə heç vaxt razılıq verməzsə, biz heç bir işi belə görə bilmərik. Yaradıcı qrupu bilmirsiniz, yəni neçə nəfərdən ibarət təxminən? Təxminən 10 nəfərdən ibarətdir, bəli. Təxminən 10 nəfərdən ibarətdir. Mən orada sizdə deyəm ki, siz gördüyünüz şəkildə, deməli Azərbaycan bölgəsinin qabağında biz hamımız Azərbaycanın o bayrağı gerbi olan köndə, biz məhz yaradıcı qrupun üzvləri hamımız bir geyimdə idik. İndi siz o şəkillərdə də görərsiniz. Sağ olsunlar, uşaqlar Yavuz Əlili, Əli Qasımov, Əli Əzimov, Amandır, yəni burada. Bəli, görürsünüz, İlham Qəniyevdir, sonra Emin Səfərovdur, mənəm. Uşaqlar indi orada əksəriyyət yaradıcı qrup həmişə müəyyən bir tədbir qabağı Skoki kitabxanasında yığışaraq bütün problemlərimizi həll edirik, müzakirə edirik. Bu arada bu festivalda Məhəmməd Əmir Əsuzadənin o portretinin olması da çox maraqlı idi. Bəli. Çox-çox, yəni dəyərli. Azərbaycan demokratik dövlətdir. Azərbaycan Respublikasının Cumhurbaşqanı. Bəli, yəni bu ilk Azərbaycan Cumhurbaşqanı. Bəli, bu böyük bir şəxsiyyət, tarixi bir şəxsiyyət. Çox gözəl, yəni çox təqdirə layiq bir iş idi. Teymur bəy, mən çox təşəkkür edirəm. Əgər hesab edirsinizsə, deyiləsi nəsə var, buyurun son olaraq. Yəni, fikir söz sizə. Deyim ki, Cavad bəy, əgər biz günlərlə də danışsaq, yəqin ki, danışmağa sözümüz çox olar. Nə deyə bilərəm? Yəni, birinci növbədə istərdim ki, bütün festivalda iştirak edən, bizə dəstək olan soydaşlarımıza bir daha minnətdarlığımızı bildirək. Qoy kimsə sinirlənməsin ki, biz onun adını çəkə bilmədik bugünkü verilişimizdə və yaxud keçən verilişimizdə. Baxmayaraq biz onları sanırıq, yəni bilirik ki, onların köməyi, dəstəyi sayəsində biz bu mükafatı qazanmışıq. Sağ olsunlar. İkinci... Yəni, belə təbliğ üçün deyir ki, bu hər kəs ola bilsin, elə adam var indi
daha çox bu işlərdə əziyyəti var, heç adı da çəkilmir. Adı sanı da yox. Cavad bəy deyim ki, söhbət getmir. Sırf restoranda bütün festivalda iştirak edən nümayəndələr dəvət olunmuşdular. Siz təsəvvür eləmirsiniz ki, hansı böyük bir şərəf hissi idi ki, orada elan olundu ki, Azərbaycan bu müsabiqədə birinci yeri tutub. Təsəvvür edin, rəqs qrupu olmadan. Orada dövlətlər təmsil olunurdu ki, 15-20 dəqiqəlik rəqs proqramları var idi. Onlar sadəcə olaraq həmin qruplara da birinci yeri verə bilərdilər. Ancaq onlar onu etmədilər, belə etdilər. Yəni, İllətin rəyini nəzər aldılar. Bəli, bəli. Əsas seyircilərin səs vermə yolu ilə kimə qələbənin verilməsindən söhbət gedirdi. Yəni, bu böyük şərəfdir. Birinci il festivalda iştirak edib, birinci yeri qazanmaq və artıq bayraq aleyasında Azərbaycanın bayrağının daimi dalğalanmasını bu gün qazanmaq, mükafat almaq, bəli, bu böyük işdir. Dövlət dəstək olmadan, dövlət köməyi olmadan, sadəcə bir qrup deyək ki, burada yaşayan azərbaycanlıların köməyi. Elə bunun da ləzzəti burdadır da. Bəli, bəli. Biz bu günləri demək ki, biz müstəqilik. Yəni, sabahları hansısa bir dövlət məmurunun təzyiqi altında hansısa bir tədbiri keçirmək, hansısa bir işləri görmək, yəqin ki, biz onları heç vaxt edə bilmərik. Ona görə ki, biz onların dəstəyi olmadan bu işləri eləmişik, yəqin ki, gələcəkdə edəcəyik də. Bəs, ona görə də yenə də televiziya vasitəsilə də bütün soydaşlarımıza bir daha minnətdarlığımızı bildiririk. Sağ olsunlar. Hamını da möhtəşəm Ramazan ayı münasibəti ilə təbrik edirik. Yəni, bizim görüşümüz artıq Ramazan ayının sonuna təsadüf eləyir. Allah bütün bizim dünyada yaşayan azərbaycanlarımıza həmişə sevinç, şadlıq, toy, bayram qismət eləsin. Və güneydən, quzeydən və yaxud digər yerdən asılı olmayaraq bütün azərbaycanlılar həmişə birgə olsunlar. 50 milyondan artıq azərbaycanlı dünyada yaşayır. Yəqin ki, biz birləşsək, biz bir yerdə olsaq, heç bir dövlətin icması, heç bir dövlətin nümayəndələri bizə bata bilməzlər. Əfsuslar olsun ki, bu günləri çox böyük, müsəlman dünyası böyük problemlərlə üzləşib. Arzu edək ki, hamısı yaxşı olsun. Sağ olun, çox təşəkkür edirəm. Minnətdaram verilişimizə qatıldınız. Belə, əziz həmvətənlər, Teymur bəy Mehmandarlıq 24-cü Beynəlxalq Kültür Chicago və yaxud Skoçi Kültür Festivalının iştirakçısı və eləcə də qurucularından biri. Mən bir daha xatırladıram ki, təkcə Teymur bəy deyil, öz və yaxud adını çəkdi. Bir çox, yəni burada olan gənclər var, soydaşlarımız var ki, bu festivalda qurucularındandırlar, birlikdə fəaliyyət göstərirlər. Böyük himmət iradə nəticəsində bu yeri tutdular, yəni birinci yeri qazana bildilər. Biz də Günas TV olaraq o hamını təbrik edirik, hamınızı və orada xüsusilə də orada iştirak edən hər kəsi. İnşallah çalışacaq ki, əgər xəbərimiz olsa mütləq bu sentyabr ayındakı Azərbaycan bayrağının dalğalandırma prosesində də iştirak edək. Orada imkan olsa çəkə bilsək, filmlər sizə təqdim eləyək. Növbəti festivallar üçün, yəni hazırlıqlar olması təbii ki, bu işlər də olacaq. Ki, ümid edir ki, yenə də gələn ildə belə bir qələbə qazansın. Söhbət, mən bunu da deyim ki, burada qələbə deyəndə böyük bir məbləğdən və yaxud mükafatdan filandan söhbət getmir. Gördüyünüz adicə bir kristal, bir şeydir, bir camdır. Güney Azərbaycanda buna cam deyirlər. Ona görə də bu simvolik bir şeydir. Əldən ələ də gəzir, yəni bu il Azərbaycandadır, gələn il kim udarsa, apararsa, yəni qazanarsa onda olacaq. Söhbət, yəni əsas bu qələbədən və bu təşəbbüsün göstərməsindən budur ki, yer kürəsində, yer üzündə Azərbaycan adında müstəqil bir məmləkət var. Onun kültürü var, onun mədəniyyəti var, onun keçmişi var. 200 ildən çox, yəni imperator ruhlar əsarəti altında yaşayıb, xüsusən də Çar devrindən üzü bu tərəfə Sovetlər Birliyində əzilib, əriyib, məhv olub, mədəniyyəti məhv olub, kimlikləri, böyük-böyük insanları sürgünlərdə güllələnib. Yəni, bütün bunların hamısı tarixdə Azərbaycanın adını daşıyır və bunlar deyilməlidir. Yəni, bunlar bu vasitə ilə çatdırılmalıdır. Bu gün əgər Azərbaycanın adı tanınırsa, sabahları 100% növbə bunlara keçəcək. Yəni, Azərbaycan özünü təqdim eləyəndən sonra, özünü tanıtırandan sonra
O başlayacaq iddia qaldıracaq ki, Sovetlər zamanında, Sovetlər Birliyi dövründə bu ölkənin başında nələr açıblar, nə oyunlar gətiriblər. Bu ölkənin tarixi ilə bağlı, ermənilərin soyqırımı ilə bağlı, Xocalı faciəsi ilə bağlı. Yəni, hər bir şeylər öz əksini təbii ki, tabi. Hədəf budur. Hədəf Azərbaycanı tanıtdırmaq, Azər müstəqilliyini yəni, bir daha elan etmək ki, belə müstəqil bir dövlət var. Çünki biz görürük bugün yəni, o bölgədə Putin diktatorluğu altında yenidən yəni, bu təcavüzlər başlamış bəzi məmləkətlərdə filan. Onların qarşısını almaq üçün gələcəkdə Azərbaycanı belə məsələlərdən, işqaldan, təcavüzdan sığorta etmək üçün mütləq bu tiblü addımların atılması lazımdır. Bunu da yalnız dedim, o adamlar ki, vətəni sevir, vətənə bağlıdır, vətən oğludur, onlar eləyə bilər. Əks təqdirdə, yəni, o qədər var vətəndə yaşayanlar ki, soruşsun deyir, mənim vətənim yoxdur. Biz bu insanlardan söhbət eləmirik. O qeyrətli, şərəfli, namuslu insanlar ki, gəlirlər burada, həm çalışırlar, həm işləyirlər, özlərini saxlayırlar, ailələrini saxlayırlar, qohum əqrabalarına buradan pullar, paralar göndərirlər və o fürsətdən istifadə edib belə işlərdə həyata keçirirlər. Buna deyərlər oğul, buna deyərlər qəhrəmanlıq. Ona görə də mən bir daha təşəkkür edirəm bütün bu iştirakçıların timsalında. Teymur bəyə bir daha çox sağ ol deyirəm. Verilişimizdə gəldi, iştirak elədi və bu vasitəyələ də verilişimiz sona çatır. Əziz soydaşlarımız, sizin hamınızı Allah tapşırırıq. Sağ salamat qalın, növbəti verilişdə yenə də biz görüşəcəyik. Sağ olun, gecəniz xeyirə qalsın. Sağ olun.